Gəncədə dəhşətli yanğın hadisəsi baş verib. Hadisə şəhərin Şah İsmayıl Xətayi prospektində yerləşən ikinci əl avtomobil ehtiyat hissələri və qab-qacaqların saxlanıldığı ambarda qeyd alınıb. Məlumata görə söz gedən ambarda yanğın anidən başlayıb. Dərhal Əraziyə Fövqəladə Hallar Nazirliyinin Gəncə şəhər yanğından mühafizə hissəsinin yanğın söndürən avtomobilləri və canlı qüvvəsi cəlb olunub. Yanğın zamanı ümumi sahəsi 1600 kvadrat metr olan ambarın dam örtüyü yanıb. Konstruksiyalara 500 kvadrat metr sahədə olan ikinci əl avtomobil ehtiyat hissələri və qab-qacaqlar yanaraq yararsız hala düşüb. Hadisə nəticəsində sahibkara 20 min manatdan çox ziyan dəyib. Səhər saat 7 radələrində məlumat daxil olub ki, yangı söndürənlər gəlib, sağ olsunlar, mühafizə xidməti keçiribdir buranı. İçəridən yangın baş verifdi, verif çölə ehtiyat hissələrin var idi, bamperi olan hamısını yandırıb çölə döndərifdi. Təqribən bir 20 min manatdan çox ziyan dəyibdi. Hadisə zamanı 400 kvadrat metrli gündəlik ərzaq məhsullarının saxlanıldığı ambar hadisə yerinə gələn Fövqəladə Hallar Nazirliyinin Gəncə yanğından mühafizə bölmələrinin yanğın söndürənləri tərəfindən qısa zaman ərzində söndürülüb və ambarın qalan hissəsi yanğından mühafizə edilib. Həmçinin yanğının yaxınlıqda olan obyektlərə keçməsinin qarşısı alınıb. Hadisə şahidi olan ambarın mühafizəçisi 60 yaşlı Fikrət Məsimov isə olanları anbaan belə xatırlayır. Mən içəridə oturmuşdum, gördüm burdan xarab tüstaroy qalxır, gəldim ki, burdan belə yanır. Baş vermiş yanğın hadisəsi ilə bağlı hüquq mühafizə orqanları tərəfindən müvafiq araşdırmalar aparılır.